Ağcabədi rayonunda qida zəhərlənməsi şübhəsi ilə Təbbin tabeliyindəki Ağcabədi rayon Mərkəzi Xəstəxanasının təcili tibbi yardım şöbəsinə iyulun 9-cu saat 15:33 radələrindən başlayaraq ümumilikdə 34 nəfər, 11-i uşaq olmaqla yerləşdirilib. Bu barədə Sfera Aza təbibdən məlumat verilib. Bildirilib ki, onlara qida toksiki infeksiyası diaqnozu qoyulub və hər birinə zəruri tibbi xidmətlər göstərilib. İyulun 9-undan aparılmış zəruri tibbi müayinə və müalicə tədbirlərindən sonra xəstəxana şəraitində müalicəyə ehtiyac qalmadığından müraciət edənlərdən 33 nəfər ambulator müalicə üçün evə buraxılıb. Hazırda tibb müəssisəsinin təcili tibbi yardım şöbəsində bir nəfərin müalicəsi davam etdirilir. Vəziyyəti orta ağırdır. Məlumatda qeyd edilib. Qeyd edək ki, ötən gün Ağcabədi rayonunun Rəncbərlər kəndində təşkil olunmuş toy mərasimində 34 nəfər zəhərlənib.